Salam dəyərli izləyicilər. Mən Fessədirs mərkəzinin Azərbaycan dili və ədəbiyyat müəllimi Türk Selmirəm. Zeyl. Sizinlə bu gündən etibarən biz ödənişsiz Azərbaycan dili dərslərimizə başlayırıq və bizim ilk mövzumuz fonetika olacaq. Çətin mövzu deyil. Mən sizə həm PDF-lər göndərəcəm, həm izahlar göndərəcəm. Birlikdə bu mövzunun bütün mövzuları ümumiyyətlə Azərbaycan dilinin öhdəsindən gələcək və inşallah imtahanda yaxşı nəticə göstərəcəyik. Başlayaq. Fonitika dedikdə ümumiyyətlə səslər haqqında elm nəzərdə tutulur. Yəni fon səs, tika isə elm deməkdir. Ümumiyyətlə hər də fon görsəniz, onu səs kimi qəbul edin. Məsələn, telefon, maqnitafon, dansona, yəni fonu hər də görsəniz səs kimi qəbul edin. Səslər ümumiyyətlə biz bir-birimizdən əlaqə saxlayanda, danışanda, ondan sonra eşidəndə səsler vasitəsilə əlaqə saxlayırıq. Həmçinin biz məktublar vasitəsilə əlaqə saxlayarıq ki, bu da yazıdır. Yazı nədir? Səsin qrafik işarəsidir. Yəni bu yazı da deyəndə hərflər nəzərdə tutulur. Hərflə səsin müəyyən dərəcədə fərqləri vardır. Baxaq görək o fərqlər nədir? Hərflər yazılır, baxın. Yazılır və görülür. Bahar hazırda bunlar hərfdir. Mən yazdım, siz də gördüz. Səslər isə deyilir və eşidilir. Hal-hazırda baxın, sizin mənsəfəsim eşidirsiniz. Bu isə səsdir. Bu bir fərqi. Keçək ikinci fərqinə. Səs­lər transkripsiyaya daxilində yazılır. Baxın, transkripsiyaya deyəndə çap mötərizə nəzərdə tutulur. Məsələn, ç, məsələn, ça tip. Baxın, ç a, görürsüz? Burda artıq səssər transkripsiyanın daxilində yazıldı. Bu ikinci fərq. Üçüncü fərqimiz ondan ibarət ki, hərflər azdı, səslərimiz isə çoxdur. Siz bilirsiniz ki, əlifbamızda 32 hərf, 34 səs var. Bu 2 dənə artıqlıq elyən səslərimiz bilirsiniz ki, q və xışdırik, yəni ih. Məsələn, çiçək, çörək. Bu sözün sonunda əsasən ə şəkildə də tələffüz olunur və həmçinin ən çox dən sonra k hərfi gələndə belə tə, tələffüz olunur. Həmçinin iş kimi də biz onu deyə bilirik. Çiçək, çörək, fıştırıq şəkində biz onu deyə bilirik. Elə hərfdən səssən söhbət düşmüşkən biz bir şeyi qeyd eləyək. Bu əsas nüanslardan biridir. Bizim albomumuzda iki hərflən başlayan söz yoxdur. Biz bilirik ki, biri g, biri də g burası normal, lakin bunun hədd birimiz bildik. Bu iki hərflə. Amma yalnızdan çıxmasın ki, əlifbamızda üç səslə başlayan ə, söz yoxdur. Baxaq görək hansıdır. Elə biri ğ səsidir. Biri ı səsidir. Biz yaxşı yazaq ı-nı. Biri isə xışdırıq. Xışdırıqlandı, yəni ilkləndə bizim başlayan sözümüz yoxdur. Bunu da dedik. Keçək sonuncu fərqə. Hərflər dəyişir, səslər isə dəyişmir. Gəlin bunu əyani şəkildə göstərək. S səsini yazırıq bura. S səsi Kiril əlifbasında ruslarda necə yazılır? Ц kimi. Latin əlifbasında necə yazılır? Elə bizim s kimi. Ərəb əlifbasında necə yazılır? Baxın, sin və ya da baxın, sa. Gördüz? Bir səs bir neçə hərflə qrafik işarə ilə ifadə oluna bilirdi. Yəni biz hərflə səsin fərqini deyəndə, mən bunu sizə mütləq şəkildə soruşacağam, fərqlərini hər birinizdən bir-bir soruşacağam və o zaman ə, mütləq şəkildə qeyd edirsiniz ki, səslər dəyişmir, hərflər isə dəyişir. Keçək səslərin bölküsünə. Ümumiyyətlə biz səsləri tələffüz eliyəndə, deyəndə görürsüz ki, ağzımız, çənəmiz, dilimiz, dodağımız müxtəlif vəziyyətlərə düşür. Və bizim səs tellərimizin, həmçinin danışıq üzvlərimizin fəal və qeyri-fəal iştirakına görə səslər iki yerə bölünür: saitlər və samitlər. Miətlə saitlər haqqında danışanda biz əsas şəkildə qeyd etməliyik ki, saitlər heca yaradır. Baxın, heca yaradır. Samitlər isə hicanın formalaşmasında rol oynayır. Bunu da qeyd eləmək lazımdır. Məniyəsiz tərəfə salınır. Həmçinin vurğu götürür, vurğu qəbul eləyir burruq qəbul edir, uzanmaya məruz qalır. Daha sonra, deməli, nisbətən saitlərə nisbətən avazlı tələffüz olunur. Bu da saitlərlə samitlərin fərqi, samitlərdə də ki, ə, bunların təmaskisi olur. Məsələn, ə saitlər vurğu qəbul edirsə, samitlər vurğu qəbul etmir. Və həmçinin saitlərdən danışanda saitlər ahəng yaradır. Ahəng qanununa tabe olur. Sözdə ümumiyyətlə saitlər ahəngkilliyi, qafiyəlliyi vəsairə bunları yaradır. Saitlər özləri də bir neçə yerə bölünür. Dilin və dodaqların vəziyyətinə görə. Birinci başlayaq dilin üfüqi vəziyyətinə görə bölüyə. Bura daxildir qalın saitlər və incə saitlər. Qalın saitlərə a, u, o, u, incə saitlərə isə i, e, i, ö, ü daxildir. Ümumiyyətlə qalın və incə saitlərdən danışanda biz mütləq şəkildə ahəng qanununda e, deməliyik Ahəc qanunun tələbi nədir? Ahəc qanunu deyir ki, əgər sözün birinci saiti qalındısa, digər saitlər hamısı qalın olmalıdır. Sözün birinci saiti incədirsə, sözdə saitlər hamısı incə olmalıdır. Onda belə deyirik: Ahəc qanunu sözdə qalın və ya incə saitlərin bir-birini izləməsinə deyilir. Çox vaxt elə edə bilərlər ki, elə biri qalın olur, birincicə, biri qalın olub birincicə ahəş qanununa təbii. Xeyr. Yəni ya hamısı qalın olacaq, ya hamısı incə olacaq. Məsələn, elə qalın sözünün özünə baxaq. Baxın. Qalın. Birinci nədir? Qalın saitdir. Tələb edir ki, ikincidə qalın olsun. Və ya da Elə incə sözünün özünə. Incə sözünüzə özü elə ahəş qanununa tabedir. İ incə sait, ə incə sait. Nədir? Ahəng qanununa tabe idi. Amma əgər biri qalın, biri incə olsa, məsələn, elə ahəng sözün götürək. Baxın, ahəng sözün. A nədir? Qalın. Ə nədir? İncə. Biri qalın oldu, birincə. Bu ahəng qanununa tabe olar mı? Xeyr. Və ya da ki, baxın, bölcü sözünə baxaq. Bölcü sözünə. Ö nədir? incə. Tələb nə tələb eləyir? Digərləri də incə olsun. Üdə incədir, digər üdə incədir. Deməli, bu söz ahəng qanununa tabe olub. Burada həm ahəng qanunundan dedim. Yadınızdan çıxmasın ki, ahəng qanunu türk dillərinin dəmir qanunu adlanır. Həmçinin ahəng qanununu türk dilləri deyəndə ümumiyyətlə ahəng qanununu ə, ilk növbədə yada düşür. Niyə? Çünki türk sözlərinin əksəriyyətində toxunda sözlər hamısı ahənc qanununa tabe olmalıdır. Siz əgər ahənc qanununa tabe olmayan söz görəndə onu ilk növbədə ağnıca gəlsin ki, onlar alınma söz ola bilər və həmçinin ərəf fars mənşəli sözlər ola bilər. Keçək ilin şaquli vəziyyətinə görə baxın. Şaquli vəziyyətinə görə saitlərin bölgüsünə. Bunlarda da saitlər yenə iki cür olur. Açıq saitlər. Deməli, burada nəzərdə tutulur: A, İ, Ə, O və Ö. Bir də ki, qapalı saitlər. Qapalı saitlər. Qapalı saitlər deyəndə də ən çox Ə, bilirsiniz nəyi nəzər? Dörd cür yazılan şəkilçilərin tərkibində işlənən ən asan ollardı. Ö, i, u, ü. Bunlar nəzərdə tutulur. Məsələn, d, di, du, dü. Yadınızdan çıxmasın ki, qapalı saitlər dörd cür yazılan şəkilçilərin işlənməsində, yaranmasında əsaslı sürətdə rol oynayır. Da belə. Keçək sonda dodaqların vəziyyətinə görə, dodaqların vəziyyətinə görə isə ə dodaqlanmayan və dodaqlanan. Dodaqlanan saitlər deyəndə o u ö ü nəzərdə tutulur. Dodaqlanmayan saitlər deyəndə isə a e ə ı nəzərdə tutulur. Ümumiyyətlə biz gördük saitlərin 3 cür təsnifini verdik həm dilin şaqqolu vəziyyətinə görə, həm üfüqi vəziyyətinə görə, həm də dodaqların vəziyyətinə görə. Ona görə bizdə saitlərin hər birinin üç xüsusiyyəti olur. Məsələn, e saitinin gəlin xüsusiyyətlərinə baxaq. E saitinin xüsusiyyətlərinə bax. E nədir? İncədir, açıqdır və dodaqlanmayandır. dodaqlanmayandır. Və yadınızdan çıxmasın ki, hər bir sait deyəndə onun xüsusiyyətləri çox vaxtı fonetik təhlil vaxtı göstərilir. Yadınızdan çıxmasın ki, bizdə ki səsin, ənin və e-nin xüsusiyyətləri eynidir. Yəni hər ikisi incədir, açıqdır və hər ikisi dodaqlanmayandır. Bunu da yadda saxlayın. Ənən E-nin fonetik xüsusiyyətləri hər ikisində eynilik təşkil edir. Və davam eləyirik biz. Biz heca haqqında da danışmalıyıq. Ümumiyyətlə heca deyəndə biz ümumi bir tərif bildik ki, sözün asanlıqla bölünə bilən hissəsinə heca deyilir ona pildi. Bunlar əlavə hecanın bir tərifi də var. Bu ən dəqiq tərifdir. Deməli, sözün bir sait əsasında formalaşan hissəsinə heca deyilir. Yəni hecanın ümumiyyətlə iki tərif var. Gəlin hecada xüsusi hissələr var. Birincisi odur ki, heca həmişə yazılışa görə götürülür. Baxın, bir əyani misal deyək. Təbi on tələffüzünə də baxaq. tə ə b i qoşa nöqtə. <laughs> Baxın, burada görürsüz ki, yazılışda, yazılışda biz bilirik ki, neçə dənə sait varsa, o qədər də bizim hecamımız var. Amma biz belə bir sözə baxırıq, təbii sözünə. Burada görürük ki, 3 dənə sait hərfi var amma 2 dənə sait səsi var. Heç birdə indi mən bilmirəm ki, hecanı 2 dənə hecəy götürüm, yoxsa 3 dənə hecəy götürüm. Və yadınızdan çıxmasın ki, hecadır, vurğu və ahenc qanunudur. Əsassa heca həmişə yazılışa görə götürülür. Yəni sözün yazılışında neçə dənə sait varsa sayırıq 1 2 3 dənə. Elə o sayda da 3 dənə də məsələn heca götürərik. Bitdi. Bu əsas hissəsin biri. Və yaddınızdan çıxmasın ki, gəlin bir sözü sizə yazacam, iki formada yazacam. Siz onu bir müəyyənləşdirin görək, hansı formada bölünməsi düzdür. Baxın, biri var deyirəm ki, çək lik ol tu şəklində bölünən. Bir də var deyirəm, çək ko tu. Baxın, birində dedim kək lik o tu, birində də dedim kə kək kək -li lik o tu. Bu şəkildə. Sizcə bunların, indi biz sual verim, üzünüzə cavab verin. Hansı formada hecalara bölünməsi düzgündür? Təbii ki, birinci formada. Bu bir qaydadır. Ümumiyyətlə yadınızdan çıxmasın ki, çəkilik otu mürəkkəb sözdür. Və mürəkkəb sözlərin hocalara bölünməsində mürəkkəb sözün hocalara bölünməsi. Sözlər ayrı-ayrı şəkildə hocalara bölünər. Yəni çəkilik sözünün k-sı bu tərəfə keçməz. Müstəqil şəkildə o ayrıca bir söz kimi hocalara bölünəcək. Yəni çəkilik Bir şəkildə hecalanacaq, otu sözü isə bir şəkildə hecalanacaq və bir şeydə qeyd etmək lazımdır ki, heca zamanı biz burada ortada qoyduğumuz işarələr onlar defisdir, tire deyil. Hecadan da bu qədər. Ondan sonra biz davam edirik vurğuyla. vurğu ilə. Vurğu deyəndə ümiyyətlə bizim ağlımıza iki əsas vurğunun növü gəlir. Birinci vurğun növü mantiqi vurğu. Bunu müəyyənləşdirmək asandır. Digəri isə heca vurğusudur. Gəlin birinci mantiqi vurğu asanını müəyyənləşdirək, ondan sonra keçərik heca vurğusuna. Bir dənə söz cümlə yazıram. Mən evə səbah gedəcəyəm. gedəcəyəm. Baxın, fikir verin, mən evə səhər gedəcəyəm. Mən üstünə qoyaq vurğunu. Siz artıq ağlınızda bir təsəvvür olundu ki, 3-4 nəfər var və mən sizə deyirəm ki, mən səhər evə gedəcəyəm. Yəni o 3-4 nəfər getməyəcək. Gülnaz, Şahnaz, nə bilim Əli, onlar getməyəcək. Yəni mən gedəcəm. Burdan vurğunu siləy Mən evə sözün üzərinə vurğun salağ. Mən evə sabah gedəcəm. Yəni ola bilsin ki, bu gün universitetə gedəcəm, amma ə, sabah evə gedəcəm mütləq şəkildə. Yəni çatdırmaq istədiyimiz əsas fikri çatdırırıq. Bir də var deyirəm ki, mən evə sabah gedəcəm. Ola bilincə sizin ağlınıza suallar var idi ki, mən evə sabah gedəcəm və ya hətta bu gün gedəcəyəm yoxsa 10 günnən sonra gedəcəyəm və mən sizə cavab verirəm ki, mən evə sabah gedəcəm. Burda sabahın üzərinə daha güclü dediyimizə görə o söz digərlərindən fərqləndi. Həm vurğu cəhətdən, həm də ki məna cəhətdən. Bu asan keçək heca vurğusuna heca vurğusunu müəyyənləşdirmək həm müdavimlərin, həm, həm filoloqların biraz çətin, qarışdırılan bir şeydir. Əslində onun asan qaydaları var. Həbtinin onu müəyyənləşdirmək üçün biraz çox məşq eləmək lazımdır. O məşq eləməyində ən yaxşı üsul kimi kitabların arxasın hər birində sözlərin vurğusu göstərilir. Öz-özünüzə deyim, vurğunun yoxdur. Onu müəyyənləşdirmək olar. Həmişə də imtahanda, yəni vurğudan suallar mütləq şəkildə sallanır. Heca vurğusunu müəyyənləşdirməyin çox asan yolları var. Belə 99% düz çıxan yolları var. Birinci yolu odur ki, hecalara ayırıb vurğunu hər bir hecanın üzərinə qoymaq. Məsələn, panetika sözünü yazaq. fo ne fonetika. Fonetika da da əl çəkmir. Yaxıq fonetikanı həm izah edirik, həm də misal göstəririk. Fonetika bizdən küçəcək. Yaxşı, başlayaq. Fonetika uyğun gəlirmi qulağınıza? Xeyr. Onda deməli, birinci də deyil. Fonetika, gördüz, nəyə düşəndə artıq biraz uyğun gəldi. Buna bir təsdiq işarəsi qoyuruq. Fonetika uyğun gəlirmi? Xeyr fonetika uyğun gəlirmi? Xeyr. Bu biz sözü hecalara ayırıb hər birinə vurğun qoymaq yolu ilə bildik sözü təhlil edə. Məndən sizə bir məsləhət. Müəyyənləşdirə bilməyəndə sözü cümlədə bir dəfədə işlədin. Baxın. İndi cümlədə işlədirəm. Mən fonetika dərsi keçirəm uyğun gəldimi? Xeyr. Mən fonetika dərsinə keçirəm. Görürsüz, heç bir sizin qulağınıza heç bir fərqlilik hiss olunmadı. Deməli, nə edəcəyəm? Mən fonetika dərsi keçirəm, keçirəm deyə bilirik. Xeyr. Və ya da mən fonetika dərsi keçirəm deyə bilirik. Xeyr. Yəni həm hecalara bölük bölüf vurğuları yerinə qoymaqla həm də ki onu cümlədə işlətməklə bilə bilərik. Gəlin bir neçə dənə misal deyək. Məsələn məqsəd sözü. Məqsəd deyə bilərik, xeyr, məqsəd. Mən deyirəm ki, sənin bizə gəlməkdə məqsədin nədir? Da, heç uyğun gəldi qulağa. Kimsə elə deyir, xeyr. Amma deyirəm ki, sənin dərs oxumamaqda Məqsədin. Məks, Şükür gün əyə sal. Məqsədin nədir? Əyə düşdü vurğu. Deməli uyğun gəldi bulaq cəhətdən. Aha bu da bir. Bir də ki ə, asan bir neçə belə ə doğru üsullar üsul var. Mən ondan birini deyəcəm. Əlimizi ə, sözü deyəndə əlimizi mədəimizin üstünə qoya bilərik. Əlimizi boğazımızın üstünə qoya bilərik. Yəni sözü deyəndə əlimizi mədəimizin üstünə qoyuruq və o sözün də hansı səhifədə əlimiz qabağa gəldisə, onda deməli vurğu var. Və ya hətta ki əlimizi çənəmizə, boğazımıza qoyuruq, əsasən də çənəmizə. Hansın deyəndə çənəmiz daha çox qabağa gəldisə, irəli gəldisə və ya hətta da səs daha çox çıxdısa, vurğu ondadır. Bir sözün də vurğusuna baxaq. Amma ən əsas yenə də səf hicalara qoymaq landı, bütün hicalara qoymaq landı. Baxaq. Buldozer sözün vurğusuna baxaq. Baxın, ağzına deyirəm. Buldozer sözün vurğusuna baxaq. Görürsüz ki, artıq o onun üzərinə düşür. Gəlin elə deyək. Buldozer sözün vurğusuna baxaq. Uyğun gəlirmi? Xeyr. Buldozer sözün vurğusuna baxaq. Uyğun gəlirmi? Xeyr. Yadınızdan çıxmasın. Vurğunu ən asan müəyyən eləməyin yolu cümlədə işlətməkdir. Mən buldozer aldım deyə bilərik. Xeyr. Mən buldozer aldım. Yoruş istiya bildim. Artıq 10 zəhənə düşdü. Mən buldozer aldım, deyə bilmirik. Yadınıza çıxma, inşallah bunu canlı dərslərimizdə də sizlə möhkəmləndirəcəyik. Proqramın axırında nə olursa olsun, bunu mən sizə öyrədəcəm. Elə çətin böyük bir şey də yoxdur. Və bizim saytlara məxsus xüsusiyyətlərimizdən biri qaldı uzanma ilə vurğunun fərqi. Baxaq görək. Ümumiyyətlə uzanmadan danışanda biz bilirik ki, saitlərə məxsus xüsusiyyətlərdən biri də uzanmadır. Və ikinci növbədə yadınızdan çıxmasın ki, uzanma əsasən ərəf fars sözlərinə ə, məxsusdur. Yəni hansı sözdür? Bax buradan leksikanda möhkəmləndiririk. Mövzular arası əlaqəli. Hansı sözdə uzanma gördüsə, birbaşa onu ərəf baş sözləri kimi götürürsüz. Siz bilirsiz ki, uzanma qoşan nöqtə ilə qeyd olunur və Azərbaycan əlifbasında, ümumiyyətlə Azərbaycan dilində bizim iki saitimiz var ki, bunlar uzanır. Bunlardan biri ı, biri də ki, üdür. ı ü və ü saitimiz uzanır. Bunu hər dərs demək olar ki, mən sual verirəm müdavimlərə ki, Azərbaycanda hansı səslər uzanmır? Bir var mən hər dərs verdiyim suallar, bir var təkrar sual cavab. Buna təkrar sual cavab da həmişə verirəm. Çünki imtahana düşəndə bircə dənə üdə bir istisnalıq var ki, üfüqi sözündə ikinci ü, ü uzanır. Bircə dənə üfüqi sözündə bu ikinci ü uzanır. Ondan başqa ü-nün heç bir yerdə uzanması yoxdur ünan ü uzanır. Bu bir ə, yerdə qalan saitlərimiz isə uzanır. Uzanma həm sözün əvvəlində, həm ortasında, həm də sonunda gələ bilər. Məsələn, gəlin bir misal yazaq. On. Baxın, uzanmanı müəyyən eləmək üçün bu da vurğu kimidir? Hədir. E, bunun ən əsas, e, ən asan yolu 3 saniyə yoldu. Yəni ən azı 3 saniyəyə görə o sözü uzada bilərikmi? Səsi uzada bilərikmi? Məsələn, alim. Gördüz? A uzandı. Biz 3 saniyə minimum onu uzadanda o mənası itmədi. Amma gəl ərəb sözünü uzadaq. ərə. Düz gəlir, yox. Deməli o zaman yoxdur, yoxdur da burada. Və yaxud da ki, i-ni gəlin burada uzadaq. Ali. Düz gəlirmi? Xeyr. Yəni uzatmaqla məcbur eləməklə deyir ki, uzanma orada özü hiss olunmalıdır. Və yax da gəlin götürək ta b sözünü. Ta b sözünü. Baxın, ta b. Gördüz, a-nı ən azı 3 saniyə uzada bildik. Bir də baxın, ta b. Düz gəlir? Xeyr. Və yalnızdan çıxmasın ki, bəzən verirlər ki, Bir sözdə yalnız imtahanlarda salırlar. Bir sözdə yalnız bir dənə uzanma olur. Xeyr, bir sözdə 2 dənə də uzanma ola bilər. Məsələn, a c a baxın, a a. Aha. Deməli, baxın, acizanə. Gördünüz, 2 dənə sait uzandı. Yəni Bir sözdə həm bir sait, həm də iki sait uzana bilər. Uzanma həm sözün əvvəlində, həm ortasında, həm də sonunda gələ bilər. Bir də belə bir şey var ki, çox vaxtı uzanma ilə vuruğu ikisində də saitin müəyyən ikisində də birində uzun tərəfi olur, birində də nisbətən yüksəkdir. Və buna görə də bəzən onu ə, qarışdırırlar. Məsələn, gəlin baxaq. Belə bir söz ən çox imtahana düşən sözlərdir. Baxın. Tə, sa, dü, təsadüfən. Baxın, təsadüfən sözü. Burda çox vaxtdır, təsadüfən A-nın üstünə vurğu düşür. Və elə bilirlər ki, təsadüfən sözü uzanır. Gəlin bunu belə 3 saniyə qaydası ilə uzadaq. Mən Təsadüfən onunla rastlaşdım. Gördünüz, heç ümumiyyətlə burada uzanma yoxdur. Uzanan, uzadanda da gördünüz necə məna itdi. Mən təsadüfən onunla onunla rastlaşdım. Heç uyğun gəlmədi. Amma o vurğu qəbul edir. Vurğu qəbul elədiyinə görə biz onu müəyyən dərəcədə ağlımıza gətiririk, xeyr, vurğudur. Baxın, təsadüfən deyə bilirik, xeyr. Təsadüfən Ya bildik, vurğu qəbul edir. Təsadüfən deyə bilərik, xeyr, vurğu qəbul eləmədi. Təsadüfən deyə bilərik, xeyr, vurğu qəbul eləmədi. Ona görə yadınızdan çıxmasın ki, əgər bir söz uzanmaya məruz qalıbsa, o 90% vurğu qəbul etməz. Bu da bir qayda, ondan sonra keçirik növbətiyə. Və biz saitlərin tələffüzündə vurğudan danışdıq, ahəngdən ah, danışdıq, uzanmadan danışdıq. Kiçək qoşa saitlərin tələffüzünə. Qoşa saitlərin tələffüzü, yəni asan yolla indi mən sizə izah eləyəcəm və diqqətli şəkildə qulaq asansz, burada çətin bir şey yoxdur. Baxın, qoşa sait necə ola bilər? Bir ola bilər iyin cinsli, bir də müxtəlif cinsli. Birinci gəl başlayaq biz eyni cinsli, qoşa saitli sözlərdən danışmağa. Məsələn, qoşa a, qoşa e, qoşa i. Yaddınızdan çıxmasın ki, eyni cinsli sait olanda biri düşür, digəri uzun tənəffüs olunur. Yəni ikincisi düşür, digərləri, birincisi isə uzun tənəffüs olunur. Məsələn, baxın saat ən asan söz. İkinci düşəcək, birinci üçün tərəf salınacaq. S A A saat. Və ya hətta sözün sonunda gəlin işlədəy. Bədi necə tərəf salındı? B, ə, d, i qoşa nöqtə. Yəni eyni cinsli qoşa saitlər gələncə qoşa a, qoşa e, qoşa nəbləm o nə gəlsə gəlsin Demə, ikincisi düşür, birincisi uzun tənəffüs olunur. Bu bir qayda, bu getdi. Müxtəlif cinsillərdə isə fərqləndirməyin asan yolu var. Bunu da 3 formada gəlin biz qruplaşdıraq və yadda saxlayaq. Bu ıı, qayda nədir? Baxın, əgər AE i a e i i a bir də i o birləşməsi varsa burada burada bu birləşmələr varsa heçnə bircədənə y artırılır. Ora saitlərin arasına bircədənə y artırılır. Məsələn mə y şat. Baxın məişət. Gördüz? Ənənin -ən arasına y artırıldı. Və yaxud da ki, baxaq. Stadion yazırıq da. Baxın, s t a d i o n yazırıq. Demək, burada yaxşı yazılmadı. Gəlin elə tələffüzünü yazaq. S t a d i o n yazılır stadion amma biz i o-nu hansı birləşmələrdə dedik? Ümumiyyətlə a e I, i a ə i i a i o birləşmələri varsa, bu zaman biz orada cə sabit artırılacaq bir cədənə. y o-nu qutardı. Əgər bu birləşmələr varsa, y artırılır. Biz indi mən bunu cədənə yazdım. Aha. + y yazıram. Birçə dənə sait birləşməmiz var ki, aə. Bu birləşmədə heç bir fərq olmur. Birçə dənə uzanma olur. Birinci söz uzanır. Məsələn, baxaq. bəraət, görürsüz? ət. bəraət və ya da qənaət. Baxın taken ka no 1. Gördünüz? Bu uzandı. Heç də AƏB dəşməsində də birinci sait uzun tərəf hiss olunur. Yəni A uzun tərəf hiss olunur. Bu da bir qayda. Və bu mami də sizə bir şey deyəcəm. Yadınızdan çıxmasın. Sait səsin uzanması yazılışla tələffüz arasında fərq yaratmır. Baxın Bəraət sözünün yazılışla tələffüzün arasında heç bir fərq yoxdur. Baxın, bunu necə bilə bilərik? İndi siz də heç ki bəraət indi burdan C dənə qoşa nöqtələr sildim. A-nı da sildim. Yalan deyirəm, aha. Deməli, bəraət. Görürsüz, qoşa nöqtələr siləndə onun yazılışına tələffüzə heç bir fərq olmur. Yaddınızsa çıxmasın, uzanma təhcə uzanma ha səs düşməsi varsa o tamamilə başqa bir şey. Yazılışla tələffüz arasında fərq yaratmır. Bu da ikinci qaydamız. Və digər sait birləşmələri var ki, bax bunlara da ən çox üədi ondan sonra üadı və ya da ki əadı və ya da ki aədi Nə etdi? Baxın, bu qrupdan, baxın, bu qrupdan əlavə yerdə nə qədər müxtəlif cinsli sait birləşmələri varsa, gözünüzə görən hamısı olduğu kimi tələffüz olunacaq. Hamısı, hamısı olduğu kimi tələffüz olunacaq. Baxın, gəlin misal deyək. Nə varsa, hamısı. Ən çox imtahana düşən diqqətli olun. Baxın, hansı sözdür? va müəllim sözü ən çox imtahana düşür. Biz əvvəllər deyirdik ki, müəllim şəklində uzanır. Xeyr, artıq yerdə yəni yeni qüvvədə olan qaydamıza görə müəllim sözü olduğu kimi də tələffüz olunur. Yadınızdan çıxmasın. Va bir daha qeyd eləyirəm. ai i a ae ie i e bir də ki io. Birləşmələri olanda plus y. Vallahan arasam bir dənə yağ artırılır. Bir dənə AE birləşməsi də olanda birinci uzun tərəfçi olur. Yerdə qalan nə varsa olduğu kimi tərəfçi olur. Məsələn, müəllim. Ən çox düşən imtahanı müəllim sözü düşür suallar. Bir də ki, baxın. Mavin. Biya mavin çəki çox vaxt mavinin yanına gedim A uzanır. Xeyr, sərtli UA birləşməsində də ümiyyətlə baxın bu birləşmələrdən başqa nə qədər birleşmə varsa, hamısının da olduğu kimi tərəfsiz olunur sait birləşmələri. Muavin şəkində deyilir, pauza, laulza və s. bu şəkildə biz onları tələffüz edirik. Və bir də ki, ola bilər ki, sözlər birləşəndə mürəkkəb söz əmələ gətirsin və o mürəkkəb sözlərdə də sait birləşməsi olsun. Məsələn, gəlin bunlara misal yazaq. Əli, aha. Və yaxud da ki. Xala oğlu. Xaloğlu və yaxud da ki. Əli açıq. Aha, əl açıq. Əl ağa, xaloğlu, əl açıq. Ondan sonra bu tipli sözlər, biboğlu bu tipli sözlər mürəkkəb sözlərdir və bunlar birləşəndə, fikir verin, sait birləşməsi əmələ gətirirlər. Bu yalnız mürəkkəb sözlərdə olur ha. Bəyəq dediklərim hamısı sadə sözlər idi. Onu qoyduz kənara. O tamamilə başqa bir dünya. Bu isə mürəkkəb sözlərin tərkibindədir. Baxın, burada da sait birləşmələri var. Bunda da ən asan qayda saitin biri düşür. 1-ci say düşür. Baxın. Necə dəqiqə. Aha. Siz kiməsə əmi oğlu deyirsiniz? Xeyr. Hansı şəkildə deyirsiniz? Əm oğlu. Və ya da kiməsə xala oğlu deyirik. Görürsüz? Xala oğlu. Ağzımıza necə də ağır gəlir. Xaloğlu, biboğlu, ondan sonra əm oğlu, əlağa, əl açıq, yəni birinci sait düşür, digərləri isə olduğu kimi tələffüz olunur. Məsələn, əl açıq. Bax, fikir verin, indi bir dənə cümləyə fikir verin. Filankəs çox əli açıq adamdır. Deyə bilirik yox. Məsələn, mənim qardaşım çox əl açıq adamdır. Buruz biri düşdü sayt birləşməsində də elə böyük bir çətinlik yoxdur. Nə sualınız olsa, nəyi başa düşməsəniz, ümumiyyətlə istəyir canlı dərsdə sual verə bilərsiniz. Bizim Allah qoysa, həftənin 4-cü günü canlı dərsiniz olacaq. Yəni onda da bizə ə, mənə sual verə bilərsiniz onu. Əgər ə, Axı vaxtdan, sadından aslı olmayaq. Sizə nə qalanlıq qaldı? Nəyi bilmədiniz? Mənim nömrəm ordadır. Ondan mənə sual verə bilərsiniz. Mən sizə onu cavablandıracam. Nəyi başa düşmədiniz, nəyi bilmədiniz? Hamısının mütləq şəkildə mənə sual verin. Sual verməkdən ümiyyətlə çəkinmək lazım deyil. Və gəldik sonuncu bir e, nüansa. Sözdə kəmiyyət və keyfiyyət fərqi mumiyyətlə yadda saxlayın. Ən çox düşən şeylərdən biri də budur. Bunu çox çətin qarşılayın. Yadınızdan çıxmasın. Bir şey ki, bizim əlimizdə deyil, o çətin deyil. Biz onu həll edə bilməliyik mütləq şəkildə. Kəmiyyət, keyfiyyət fərqi. Baxaq görək nədir. Baxın, birinci bunların mənasını aydınlaşdıraq, sonra baxarıq. Məsələn, baxın, biz gedirik nə isə almağa. Elə deyil. Kəmiyyət nədir? Say ismin də ismi keçəndə laq qoysa deyəcəm sizə. Kəmiyyət şəkilçiləri, yəni cəm şəkilçiləri, cəmliyən şəkilçilər. Kəmiyyət o deməkdir ki, sözdə hərflərin, hərflərlə səslərin sayında fərq olsun. Ya artma, ya azalma. Fərqi yoxdur. Gəlin baxaq. Birinci kəmiyyət fərqinə baxaq. Saat sözü necə yazılır? S a a t. Baxın görün. Burada Nəçə dənə hərf var? 4 dənə. Hərfin sayını yazıq. İndi səsə baxaq. S a uzanma var. A-nın biri düşdü. Yəni nə oldu? Yalnızan düşməsin. Əgər bir sözdə səs düşməsi varsa, səs artımı varsa, orada kəmiyyət fərqi var. Baxın, neçədə nə səsi oldu? 3 dənə. Biri 4-dür, biri 3-dür. 4 hərflü 3 səslə. Nə fərqi oldu? Kəmiyyət fərqi. Qutardı. Daha özünüz çətinə salmağa ehtiyac yoxdur. Və yaxud da ki, ola bilər ki, 4 hərfi olsun, 5 dənə səsi olsun. Məsələn, gəlin bir söz yazaq. Xain. Bəyəq mən sizə demişdim, A incici tərəfçisi olunur. X, a, y, i, n. Başlayırıq saymağa. Neçə hərf var? 4. Neçə səs var? 1 2 3 4 5. 5 səs. Gördünüz? Yadınızdan çıxmasın, sözün deyişi ilə yani yazılışın arasında sayca fərq varsa, 4 hərflü, 5 dənə söz. Bu kəmiyyət fərqi, da kəmiyyət say deməkdir. Bu qutardı. Bu asan. Keçək indi keyfiyyət fərqinə. Ümumiyyətlə keyfiyyət fərqi də deyəndə Ə, məsələn, deyirik ki, kitabın keyfiyyəti pis idi, tez sarıldı, getdi. Yəni onun özünə məxsus xüsusiyyəti. Gəlin bir dənə sözün tələffüsünü yazaq. Baxın, yoq, qom, luq. Necə tələffüz olunur? Gəl aşağıdan yazaq. bur um məx şəklində tələffüz olunur. Aha, bu sözün gəlin birinci kəmiyyət fərqin yoxlayaq. 1 2 3 4 5 6 7 8 9. 9 hərf var. 1 2 3 4 5 6 7 8 9. 9 hərf var, 9 səs var. Bərabərdimi? Heç bir fərq yoxdumu? E, yox. Deməli kəmiyyət fərqi yoxdur. Gəlin keyfiyyət fərqinə baxaq. Keyfiyyət fərqi də səslərin bir hərfin müxtəlif cür tələffüz olunmasına gəldir. Məsələn, yorğun sözünə kimi yorğun sözünə kimi. Heç bir fərq yoxdur. Fikir verisiz yorğun. Burada heç bir fərq yoxdur. Bunu saxlayıram. Bu getdi. Natım getsin. O ilə silim, silim. yorğun yor, silmir. Yorğunluq. Baxın, indi fikri verin. Dəqiqə. Hə. İndi verin. Necə dəqiqə? Ha. İndi fikri verin. Burdakı m necə tələffüz olundu? m kimi günəce tələffüz olundu. x kimi. Yəni bir hər müxtəlif şəkildə tələffüz olundu. Deməli l-nin keyfiyyəti dəyişdi da. Bir kitabın keyfiyyəti dəyişəndə nə olur? Köhnəlir. Və ya da bir məsələn, bir qidaların yeməyin keyfiyyəti dəyişəndə nə olur? Yəni tərkibi dəyişir o artıq köhnəlir, yeniləşir, başqa formaya düşür. Məsələn, çörəyin keyfiyyəti dəyişəndə nə olur? Qal alır. Bu da elədir də. L-nin keyfiyyəti dəyişib m halına düşüb və yaxud da q-nın keyfiyyəti dəyişib x halına düşüb. Bu sözdə keyfiyyət fərqi var. Bir sözdə yadınızdan çıxmasın ki, əziz müdavimlərim, bir sözdə həm keyfiyyət, həm də miqdar fərqi ola bilər. Baxın, Birinci yuxarıdan yazıram. C e h l. Zəhmlə. Aşağıdan da onun tələffüzünü yazıram. C e h ı m a m m zəhmlə. Baxın. Birinci kəmiyyət fərqin yoxlayaq. 1 2 3 4 5 6 dənə Bizim burada hərfiniz var. 1 2 3 4 5 6 7 8 dənə də burada bizim nəyimiz var? Səsimiz var. Deməli burada 6 8. Yazılışla deyişin arasında hərflərlə, səslərin sayında fərq var. O fərq hardadır? Bir dənə i artırıldı ora ortuya, bir də ki l-dən sonra bir dənə m artırıldı. Baxın bunu zəhim nən dedik. Deyiləndə zəhimlə demirik ki, nanən kimi tələffüz olunur. Deməli, biri 6-dır, biri 6 dənədir, biri 8 dənə. Nə oldu? Kəmiyyət fərqi yarandı. Say fərqi var. Kəmiyyət fərqi yarandı. Onda biz gəlin bir dənə kəmiyyətin üstünə + qoyaq ki, burada kəmiyyət fərqi var. Bəs keyfiyyət fərqi? Baxaq z. c olduğu kimi tələffüz olundu k olduğu kimi tələffüz olundu, m olduğu kimi tələffüz olundu. Burada hələlik keyfiyyət fərqi yoxdur. Amma baxın, l necə tələffüz olundu? L-nı kimi tələffüz olundu. Aha, bir deməli samit başqacür tələffüz olundu. Yəni keyfiyyətini itirdi də, öz l-ə məxsus xüsusiyyətlərini itirdi. Ona xəyanət elədi, atdı, çıxdı, getdi. Ona görə də burada hətinin keyfiyyət fərqi də var. Siz narahat olmayın, mən sizə qızıl qaydalarla da olsa, nə ilə də olsa, testlə, qızıl qaydı ilə, sınaqla, bunların hamısını yerləşdirəcəm, öyrədəcəm. Orası mənnlikdir. Tək siz oxuyun, tək siz çalışın. Mənim atdığım bütün vəsaitləri oxuyun, izahlara baxın, testlərə baxın. Yorulmaq yoxdur. Nə bilim, tükənmək yoxdur. Biz çalışacağıq, biz bacaracağıq. Yadınızdan çıxmasın. Əgər bir insan gedib yüksək vəzifələrə çata bilirsə, ən azından bir insan gedib biz bu gün universitetə qəbul olmuşuqsa, biz bu gün hər hansı bir şey eləmişiksə, bu günə kimi gəlib yaşayıb çıxmışıqsa, deməli bu imtahanın dəfələrlə çətin şeyləri, problemli şeyləri yoluna vermişik, yolundan keçirtmişik. Bir də nə imtahan nədir ki, Allah qoysa hazırlaşacağıq, əla olacaq nəticəmiz, super olacaq nəticəmiz. Gələn dərs inşallah fonetikan bitirəcəyik, samitlər haqqında danışacağıq. İnşallah bizim canlı dərsimiz olacaq. Sağ olun, sizə həm dərsə, həm də həyatda uğurlar arzulayıram. Çox sağ olun dinlədiyinizə görə.